Ağdamda ana ve uşaq doğuş zamanı dünyasını dəyişib, məcburi köçkün 35 yaşlı Mətanət Həbibova gecə saatlarında vəziyyəti pisləşdiyindən doğum sancıları ilə Ağdam rayon 3 oğlan kənd xəstəxanasına gətirilib. Doğuşda iştirak edən xəstəxananın həkimi Saçlı Qurbanova bildirib ki, xəstə daxil olarkən artıq uşaq ana bətnində dünyasını dəyişibmiş. Kəskin qanaxma nəticəsində ananın da həyatını xilas etmək mümkün olmayıb. Hadisə barədə Mətanət Həbibovanın yaxınları danışmaq istəməyib. Əldə etdiyimiz məlumata görə bu qadının birinci hamiləliyi olub, hazırda baş vermiş faktla bağlı Ağdam rayon prokurorluğunda araşdırma aparılır. Devam edirik. Qeyd edim ki, bu barədə geniş reportajı axşam buraxılışımızda izləyəcəksiniz.